Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kamran telefonu şarja taxanda ev partlayırmış Masallı Molla Həsəni kəndində bir mərtəbəli yaşayış evində baş verən partlayışda yanı xəsarətləri alan Cəfərov Kamran Həsənoğlu ötən axşam Bakıda 5 nömrəli şəhər klinik xəstəxanasında vəfat edib. Sfera azı məlumatına görə sözü gedən hadisə sentyabrın 17-sində Dünya xanım Cəfərovaya məxsus fərdi yaşayış evində baş verib. Məlumata görə partlayışa qaz sızması səbəb olub. Belə ki, gecə evdə qaz sızması olub. 23 yaşlı Kamran səhər yuxudan oyanan zaman telefonu şarja taxıb və bu zaman elektrikdən çıxan qığılcım partlayışla nəticələnib. Qeyd edək ki, anası Dünya xanım Cəfərova ilə yaşayan Kamran evin tək övladı olub və nişanlı idi.